Salam dostlar. Mən bu yaxınlarda e, yovşan bitkisinin necə faydalı olmağını barədə bir video reportaja baxmışdım. Həqiqətən e, dedim mən də bu yovşandan tapım, dəmləyim. Yəni göyərtsinlərə, toyuqlara xeyirli bir bitki olduğunu bildim. E, özüm e, deməli Şamaxı tərəf ərazisindeyim. Ə, amma birinci yovşanı mən Qovustan tərəfdən Qovustan tərəfdən gətirdiyim yovşanın dedim qoy birinci özüm dəmləyim, özüm bir dənə praktikadan keçirəm. Sonra yenə bir çəkiliş eləyərəm dostlar üçün, bilməyənlər üçün də. Yəni mən də bilmirdim. Baxıb öyrənib bilib hazırladım bu yovşanı. Effektini də gördüm mən. Bir həftə, elə ki 4 gün, bir həftədə 4 gün Mən yovşanlı su verdim göyərcinləmə. Çox gözəl də effektini gördüm. Yəni yovşan deyəndə bu yovşan <coughs> bir cür deyil. Azərbaycan da çox ərazilərdə var. Dağlıq yerlərdə, rayon yerlərində var. Bu yovşan bitkisim deməli qardaş, 5 cür növü var da tanınmış Azərbaycan da. Acı yovşan var, adi yovşan var, birillik yovşan deyilən bitki var. Adi yovşan var, qara yovşan var. Bu bitkini kökü ilə bir yerdə, kökləri ilə bir yerdə dəmliyirsiz <coughs> və çay kimi dəm aldıqdan ya bunu yuyulur, sonra qazanda bir suda qoyursuz, təmiz suda yuyulub tozunu getdikdən sonra bu bitkini bir balaca qaynayır, qaynadıqdan sonra söndürürsüz və qapağın qoyursuz ağzına qalır yerində, özü öz buxarına, öz istiliyinə qəşəng dəm alır və bu dəm aldıqdan sonra 4 gün ərzində köyrçinlərə e, də vermək olur, toyuqlara da, cücələrə də vermək olur. Çox gözəl effekti var bu yovşanın. Yəni mən hal-hazırda Şamaxı tərəfdə ərazidəyəm. Burada üç cür yovşan var. Düzdür, adların tam dəqiq bilmirəm, amma yovşandılar olmağını. Bu ərazidə heyvan otaran vardı, çoban. O ağsaqqaldan soruşdum, o məlumat verir ki, bəli, yovşandır, üç növdür yovşan. Ba, yəni üçünü də çəkəm. Bu başqa cür. Bu iyli yovşandır. Bunun gözəl ətri var. Maşına qoyurlar. Dədəbaba vaxtında e, necə deyim, pis çıxmasın. Yorğan döşəyin arasına qoyurdular, bitbirə düşməsin, büvə düşməsin. Yəni bax bu çəkdiyim, bax bu yovşan ətrli yovşandır. Amma bu birisi yovşanların adını bilmirəm. Amma hal-hazırda üç növü var bu yovşan burada, bu ərazidə. Mən əvvəl YouTube kanalında bu yovşan haqqında baxanda birinci Türklərdə gördüm, insana da faydası olduğunu bildim. İnsanlar da əvvəllər bu yovşan bitkisindən dəmləyib öz sağlamlıqlarına görə istifadə edilmişlər. O da mən o YouTube-da baxıb yəni öyrəndim ki, bu yovşan bitkisinin tibbi məqsədlə Milandan öncə 1600 illərə dayanır. Yəni bu bitkini ərədən əvvəl tarixdə adlandırmışdı ki, yəni bu bitki insan orqanizminə də çox faydalı, çox xeyri var. Bu bitkinin bir də öyrəndim ki, tərkibində nə var ki, bu belə bu bitkilərin şahı sayılır. Bütün bitki ə, dəmləyib içirik. Bu bitki də həmən dəmləyib sağlamlığımıza xeyirli olan bitkilərin tərkibində az miqdarda yovşan bitkisi də var. Amma sırf bu yovşan bitkisinin sırf özü, yəni bunun tərkibində öyrəndim ki, bunun tərkibində belə nə var? Bunun tərkibində yağ var, dəhşət acılıq var, nitrat var, vitamin C var, vitamin B2 var. Yəni beləncə xeyli bir bitki olduğunu mən bildim. <coughs> bu insanda iştah açır. Nə bilim belə quruda xeyirdi, qaraciyərə xeyirdi, mədə ağrısına xeyirdi və bunu insanlar o vaxtı istifadə eliblər bu bitkini. Həmçinin bu quşlar üçün də bu, yəni istifadə olunub, o vaxtı testdən keçirilib və ona görə yəni mən də o vaxtı baxdım YouTube-da, gördüm heyvanlar üçün də bir xeyri var. Özüm yəni yenə də dəmlədim, effektini gördüm. Dedim, qoy dostlar üçün, bilməyənlər üçün. Mən necə bilmədim, baxdım, öyrəndim, bildim bu praktikanı özüm də özümdə şey testdən keçirdim. Gördüm ki, yox, həqiqətən də toyuqlarda içir, görürəm gözəl xeyri var. Göyərtçinlər də içir, gözəl xeyri var. Yəni dedim bu videonu özüm bir də çəkəcəm. Bilməyən dostlar üçün paylaşaq da. Burada nə var ki? Nə qədər vitamin, dava-dərman, apteklərdən alıb heyvanlara vermək olar. Yəni quşlarda da bağırsağı təmizləyir. Mədədə də mədəsini təmizləyir, mədəsində olan infeksiyanı çıxardır, iştahı açır. Yəni quşlarda da baxdım ki, quşlar haqqında videoda da baxdım. Orqanizmdə mikrobları təmizləyir və mədəsini möhkəmləndirir. Yəni quşlarda da qarın ağrısı varsa, halsızlıq varsa, bu yovşan bitkisinin, yəni inan ki, yəni elə bir xeyri var ki, qarın ağrısını da götürür, halsızlığı da aradan qaldırır. Yəni bu yovşan bitkisi belə bir bitkidir. Yəni mən öyrəndiyimi, bildiyimi özüm bir praktiqadan keçirdim və effektini gördüm, dostlar. İstədim elə bir dəfə bu indi şamaq tərəfi ərazidəyəm. Burada da gördüm bu yovşanı, yoldan gələ keçəndə gördüm. Yəni bu yovşanı bitkisinin dedim çəkim elə bilməyən dostlar üçün də paylaşım. Yəni gözəl bir bitkidir. Yəni effektini görəsiz. Yəni bu yovşan bitkisi, ətirli yovşan bu vaxtlar olur ki yay qutaracaq vaxtı payza payza doğru da sentyabr aylarında yovçan bitki ətirli yovçan eləncini olur. Amma opsi yovşanlar, yəni tapmaq olur. Var da acı yovşan var, adi yovşan var, birillik yovşan var, qara yovşan var. Yəni kökü ilə bir yerdə də, dəmlənir. Yəni effekti görəcəksiz dostlar. Yəni bu qədər. Mən dedim bir balaca çəkiliş edim, gördüm çəkilişim çox getdi. Yəni bildiklərimi istədim sizlərlə bölüşüm ki, yəni sizlər də yəni bu yoxşan bitkisinin nə, nə kimi xeyir olduğunu dedim sizlər də biləsiniz. Yenidə sağ olun. Yəni ərincəylik eləməyin. Yəni yanınızda görəzdə əliniz satan bir yerdən varsa, görürsüzsə, yəni bu bitki ni dəmləyib öz toyuq düzəyərlərinizə, öz göyəçinlərinizə yəni verə bilərsiniz. Yenidə sağ olun. Diqqətinizə görə qısım qeyddən hər kəsə salamlar.